artıq kağız reseplərə əlvida deyəcəyik. Dərmanlar elektron reseplərlə təyin olunacaq, elə aptiklərdən də məhz elektron reseplə alınacaq. Elektron resept kağız reseptin rəqəmsal versiyasıdır. Üstünlüyü isə budur ki, vətəndaşın hansı xəstəliyə qarşı hansı müalicə aldığı, hansı dərman preparatlarından istifadə etdiyi bilinəcək. Sistemin tətbiqi reseptlərin səhv şərhini aradan qaldıracaq, həkimlərin məsuliyyətini daha da artıracaq ki, bu da bir çox negativ halların qarşısını almış olacaq. Məsələn, dövlət qeydiyyatında olmayan dərmanlar bu vasitə ilə artıq yazıla bilməyəcək. Sistemin bütün ölkə ərazisində tətbiq olunması yanvar ayının birindən nəzərdə tutulur. Reseptlərin əldə olunması qaydalarına gəldikdə isə vətəndaşlar tibb müəssisəsinə müraciət etdikləri zaman onların fin koduna əsasən həkim tərəfindən elektron resept tərtib olunaraq mərkəzi uçot sistemi bazasına ötürüləcək və daha sonra vətəndaşlar öz şəxsi kabinetlərində onlara göndərilmiş elektron reseptin nömrəsinə görə QR kod vasitəsilə və ya şəxsiyyət vəsiqəsinin fin nömrəsini əczaçılıq müəssisəsinə təqdim edərək tələb olunan dərman preparatlarını əldə edə biləcəklər. Eyni zamanda aptekdə satışı həyata keçirən məsul şəxs də sistemə daxil olaraq vətəndaşa tərtib olunmuş elektron resepti görə biləcək və həmin reseptdə yazılmış dərmanlarla vətəndaşı təmin edə biləcək. Prosesin effektivliyini təmin etmək üçün xəstəxanaların informasiya texnologiyaları sistemi təbii ki, təkmilləşdirilməlidir. Bəs Azərbaycanın səhiyyə sistemi xəstəxanalarımız elektron reseptlərə keçməyə hazırdırmı? Şəffaflığı yaratmaq üçün lazım olan bir sistemdir. Amma donor haqqında qanun fəaliyyətə başlasa, bu sistem olmasa bu mümkün deyil. Yəni. Bu baxımdan da səhiyyəni sistemə çevirmək lazım. Bunun üçün də vahid bir proqram olmalıdır. Bu proqram Azərbaycan səhiyyəsinin ölkə ərazisinin sərhədlərindən içəridə hər yerində olan prosesləri həmin sistemdə izləmə imkanı verməlidir. Hələlik bu yoxdur. Adi bir randevu sistemini yaratmaq hələ mümkün olmuyor. Yəni biz elektron sistemi yaratmalıyıq. Elektron reseptlər də çox vacibdir. Ona görə ki, klinik protokollara uyğun dərmanların təyin edilməsi məsələsi çox vacibdir. Biz bilirik ki, bugün bundan sonra istifadə halları da var. Bəzən dərmanların xəstələrə həddən ziyadə yazılması, lazım olmayan dərmanların yazılması, ayrı-ayrı həkimlərin bu mənim üsulumdur deyərək yəni istifadə etməsi, bu şeylər var və bunlar yol verilməzdir və klinik protokollar ortada olmalıdır və bütün fəaliyyət buna uyğun həyata keçirilməlidir. Əks halda bu kağız üzərində qala bilər. Dünyanın hər yerində xəstəliklərin dinamikası elektron reyestrdə qeydə alınır və izlənilir. Bugün ölkəmizdə hansı xəstəlikdən nə qədər xəstənin əziyyət çəkdiyini dəqiq bilmək üçün də sistemin tez bir zamanda effektiv işə düşməsi daha məqsədə uyğundur. Cəmilə Əhmədova, Səs TV.